Türkiyə aslısı Orxan Pamuk 1952-ci il iyunun 7-sində İstanbulda imkanlı və zeyalı ailədə anadan olub. 3 il New Yorkda yaşadığını nəzərə almasaq, demək olar ki bütün həyatını elə İstanbulda keçirib. Təhsilini şəhərin elitar məktəblərindən sayılan Robert College-də alıb. O 3 il İstanbul Texniki Universitetində paralel olaraq İstanbul Universiteti nəzdindəki jurnalistika institutunda təhsil alıb. Oxan Pamuk müntəzəm olaraq 1974-cü ildən 22 yaşından yazmağa başlayıb. Yazıçının ciddi yaradıcılıq uğurlarının nəticəsində 1979-cu ildən bəri 15-dən çox nüfuzlu ədəbi mükafat qazanıb. Onların arasında Türkiyə, İrlandiya, ABŞ, Fransa, Almaniya, İsveç, Böyük Britaniya kimi ölkələrin təsis etdikləri mükafatlar var. Dünyanın 100-dən çox ölkəsində nəşr olunan əsərlərinin tirajı bir neçə milyon nüxsəni aşıb. Tərcümə edildiyi dillərin sayı isə 60-a çatıb. Time jurnalının 2016-cı ildə keçirdiyi sorğunun nəticələrinə görə Pamuk dünyanın 100 ən görkəmli şəxsiyyəti sırasına daxildir. Pamuk yazmağa 22 yaşında başlasa da Cəvdət bəy və oğulları adlı ilk romanı 1982-ci ildə çapdan çıxmış və dərhalda diqqətə çəkərək Yahya Kamal roman mükafatını almışdır. Tarixi mövzuda yazılmış A Qala romanı isə yazıçiyə beynəlxalq miqyasda şöhrət qazandırıb. Əsərin çapından az sonra New Times qəzeti yazıb: "Şərqdə yeni ulduz doğmuşdur. O türk yazıçısı Orxan Pamukdur." Türk ədəbiyyatında postmodern üslubun ilk təmsilçilərindən olan Orxan Pamuk Türk ədəbiyyatına ən böyük hədiyyəni verdi. Şərq və Qərb mədəniyyətlərinin üz-üzə gəldiyi, mistik 16-cı əsr İstanbulunun bitib tükənmək bilməyən əsrarlarından söz açan Mənim adım qırmızı romanı ilə Orxan Pamuk dünya ədəbiyyatının tanınan simalarından birinə çevrildi. Tək bir lərzində bu əsər 24 dilə tərcümə olundu. Mənim adım Qırmızı, dünya miqyasında postmodern romanının ən yaxşı nümunələrindən biri sayılmaqdadır. Orxan Pamuk Səssiz ev, Qara kitab, Yeni həyat, Qar romanlarının, İstanbul xatirələr və şəhər memurlarının və Başqa rənglər adlı esselə kitabının da müəllifidir. Gar romanında müəllif Türkiyənin şərqində İslam təməlciliyi və qərbləşmə cərəyanlarının necə üz-üzə gəldiyini, insan talelərində necə ağır yaralar açdığını yüksək sənətkarlıqla göstərə bilib. 2005-ci ildə ingilis dilinə çevrilmiş bu əsər Abşda ilin 10 ən mühüm bədii nailiyyətləri sırasında özünə yer alıb. Orxan Pamuk Azərbaycan yazıçılarının 11-ci qurultayında iştirak edib və Azərbaycan yazıçılar birliyinin fəxri üzvü oldu. Yaşının bir sıra əsərləri Azərbaycan dilinə çevrilib və kitab şəklində çap edilib. Yaradıcılığı haqqında namizətlik dissertasiyası və məqalələr yazılıb.